neft və qaz kimi təbii ehtiyatları olmayan Fransa, yoxsa neft və qaz kimi təbii ehtiyatları olan Azərbaycan? Azərbaycan. Nəyinə görə? Elə neftinə görə. Siz neftdən yararlana bilirsinizmi? Bəli. Məsələn? Məsələn, neftdən necə yararlanırıq, brad? Nə bilim, yə qara. Əsas neft və qaz deyil, əsas ölkənin, nə bilim, əsas ölkənin daxili vəziyyətidir, hansı ki, o da, yəni, əhalinin əsas xoşbəxt olmağıdır, o da məncə neft və qazdan asılı deyil o qədər. Yəni, neft və qazı olmayan o qədər ölkə var ki, insanları daha yaxşıdır, yəni, daha xoşbəxt. 23 il ərzində və 700 il ərzində bu zaman kəsiklərində eyni inkişaf eləmək mümkün deyil. Ən azından bizə heç olmasa onun 1/10 lazımdır. Fransa Azərbaycan müqayisəsi bir az gülüş səslənir ki, çünki artıq elə azıq iqtisadi baxımdan götürəndə, yəni turistik zəhətdən götürəndə Fransa, yəni Azərbaycan eyni tərəzidə olanda, yəni ki, qat-qat üstün dərəcədə. Çünki bura gələn turist ora gələn turistin sayı elə baxanda bilinir. Neft və təbii ehtiyatlar olan Azərbaycan. Sizcə o təbii ehtiyatlar bizə nələr verir? Bizə nəsə verməyi lazımdır ki, sözü ki, lazım adamları verirlər. Sizcə? Bizə onsa etsin, vermiyor. Bizə onsa vermiyor. Bizə onsa vermiyor. Verdiyini verir. Lazımlı adamlara, yəni biz başa düşmürük. Nə verir? Verir də. Ya, biz vətənimizə nəsə ummuruq. Tamamilə təmənnasız yəni yaşayır bu ölkədə. Niyə? Bizə helə öyrədirlər. Neft və qaz kimi təbii ehtiyatları olmayan Fransa, yoxsa neft və qaz ehtiyatları olan Azərbaycan? Neft və qaz ehtiyatları olan Fransa. Olmayan. Neft və qaz ehtiyatları olmayan Fransa. Yəni, vətənimi seçərəm, dən olsun. Fransa 50-60 ilə müstəqil ölkəsidir, biz hələ 25 il. Yəni, qabaqda 25 ilə biz daha da yüksək səviyyədə inkişaf edə bilərik. Bunu biz cəmiyyətdə görə bilərik. Eyni zamanda Avropa oyunlarının keçirilməsidir, Formula 1 yarışlarının keçirilməsidir. Bütün dünya ölkələrinin Azərbaycan marağının artması onu göstərir ki, Azərbaycan gələcəkdə inkişaf etmiş ölkələr sırasına daxil olacaq. Eyni zamanda biz bunun qarşılanmasını harda görə bilərik? Məsələn, sahibkarlığa göstərən diqqət və qayğının nəticəsidir bu maraq. Siz də kimə minnətdarıq? Biraz uzun danışın. Biz bunun üçün ilk öncə Azərbaycan qurucusu olan Heydər Əliyev cənablarına və hal-hazırda onun uğurlu yolunun davamçısı olan İlham Əliyev cənablarına öz təşəkkürümüzü bildik. Və 2013-cü ildə yenidən prezident seçilməsi də onun barəsində nasıl oldu ki, xalq ona yenidən etibar edilir və güvənir. Və biz inanırıq. Və xalqımızın birliyi də bunun bariz göstəricidir. İnşallah. Çox sağ olun. Biz Formula 1 yarışları keçirdik, Avropa oyunları keçirdik, bütün dünya Azərbaycana gəlir. Azərbaycan Avropaya inteqrasiya olur, sərbəst şəkildə gəzə bilirik, toplaşa bilirik. Bu cəhətdən yaxşıdır dünyanın. Hər bir yerində məsələn proseslər gedir. Suriyada, Əfqanistanda, Pakistanda, bütün müsəlman ölkələrində qırğın gedir. Bizim bayrağımızın üstündə müsəlmanlığı simvol edən bir rəng var, yaşıl rəng var. Müsəlman ölkəsi, amma bu ölkədə qırğın yoxdur. Tam sakitçilikdir, yəni ki, hər kəs azad gəzə bilir, hər kəsə, hər bir düşüncəli insana gözəl münasibət var. Yəni, bu cəhətdən Azərbaycan doğrudan da Fransadan demək olar ki, üstündür. Neftin də qalxmağı, düşməyə bizim büdcəmizə heç bir təsir göstərməyəcək və biz daha da inkişaf edəcəyik, daha da necə deyərlər, necə gözəl oyunlara ev sahibliyə edəcəyik. Azərbaycan daha da müstəqil olacaq, fikirlər daha da müasir olacaq inşallah. Sayənizdə pozitiv oldum. Oldu, çox sağ olun. Heç qalsın.